Cəbhə ilə bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib, kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Hazırda qoşunlarımız bütün istiqamətlərdə əməliyyat şəraitini tam olaraq nəzarət edir. Ordumuzun döyüş ruhu yüksək səviyyədədir. Yeni Sabah.az xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytinant Anar Eyvozov bildirib. Ali Baş Komandanımızın bütün döyüş tapşırıqları icra edilir. Qələbə bizimlədir. Bugün səhər Azərbaycan Silahlı Qüvvələri demək olar ki, bütün cəbhə xətti boyunca hücum hərəkətlərini davam etdirdi. Döyüşlərin intensivliyi çox da böyük deyil, lakin Azərbaycan tərəfi aktiv şəkildə hücum edir. Yeni Sabah.az xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Arsurun Ovanisyan bu barədə erməni mediasına məlumat verib. Nazirlik əməkdaşı daha sonra bildirib ki, xüsusilə mərkəz istiqamətində mövqeylərini yaxşılaşdıran Azərbaycan tərəfi erməni mövqeylərinə çox sayda top və raket atıb. Eyni zamanda Martuni şəhəri də atəşə tutulub. Dünəndən sosial şəbəkələrdə yayılan videoda işğaldan azad etdiyimiz Füzuli rayonunun aşağısı Edəhmədli kəndində düşmənin bu illər ərzində qurduğu istehkamlar, beton laylarla örtülmüş səngərlər müzakirələrə səbəb olub və bu kadrlar döyüşlərin necə çətin şəraitdə aparıldığını bir daha sübut edir. Prezident İlham Əliyev də bir neçə dəfə bu mövzuya toxunub və qeyd edib ki, Füzuli rayonu uğrunda döyüşlər ağır olub. Vaxt keçəcək, bu döyüşlər haqqında kitablar, əsərlər yazılacaq. Doğrudan da çox böyük peşəkarlıq, məharət, şücaət, fədakarlıq tələb edən döyüşlər idi. Çünki bu 30 il ərzində düşmən təmas xəttində o qədər möhkəm istehkamlar qurmuşdu ki, bəziləri hesab edirdi ki, Füzuli şəhərini işğaldan azad etmək mümkün deyil. Hətta ən tanınmış hərbi mütəxəssislər də belə bu fikirdə idi ki, Füzulini götürmək, onu işğaldan azad etmək üçün aylarla vaxt lazım olacaq. Bu əməliyyat uğurla nəticələnəcək ya nəticələnməyəcək hələ böyük sual altındaydı. Ancaq müzəffər Azərbaycan ordusu bu şərəfli missiyanın öhdəsindən gələ bildi və qısa müddət ərzində Füzuli rayonunun əksər kəndləri və Füzuli şəhəri düşmənin tapdağından azad edildi. Bugün Azərbaycan ordusu yalnız bir şəhər uğrunda yox, işğal altında qalan torpaqların hər bir qarışı uğrunda döyüşür. Ali Başkomandan da mən heç vaxt ordu qarşısında bu tarixdə filan yeri alacaqsan tapşırığını qoymamışam deyə açıqlayıb. Yeni Sabah.az xəbər verir ki, peşəkar hərbiçi ehtiyatda olan Polkovnik Şair Ramaldanov bildirib ki, ermənilər 30 il ancaq müdafiə üçün istehkam qurmaqla məşğul olublar. Ermənilər 30 il müdafiədə elə-belə oturmayıblar ki, bu illər ərzində onlar müdafiə ilə bağlı bütün tədbirləri görüblər. Bütün müdafiə zolağında betondan, dəmirdən güclü müdafiə istehkam işləri aparıblar. Yəni bunlar 30 il ancaq bununla məşğul olublar. Burada təəccüblü bir şey yoxdur. Çünki onlar da bilirdilər ki, Azərbaycan ordusu gec-gec öz torpaqlarını işğaldan azad etmək üçün əks hücum əməliyyatlarına başlayacaq. Azərbaycan da heç vaxt bu barədə mövqeyini gizlətməyib. Ermənilər də müdafiə üçün bütün tədbirləri görüblər. Dağlıq Qarabağda olan yaşayış məntəqələrinə doğru getdikcə ərazilərin daha çox möhkəmlənməsini görürük. Müdafiə Nazirliyi mütəmadi olaraq döyüşlər haqqında məlumat verir. Ali Başkomandan cənab prezident İlham Əliyev Twitterdə azad edilən yerləri açıqlayır. Azərbaycan ordusunun bölmələri harda olursa olsun, döyüşlər xaotik şəkildə getmir. Döyüşlərin özünün planı var. Cənab prezidentin dediyi kimi planlar ona məruz olunur. O təsdiqlədikdən sonra icra edilir. Döyüşlər necə aparılır, hansı məntəqələrin azad olunduğu planlı şəkildə açıqlanır. Azərbaycan ordusu qarşısına qoyulan tapşırığı yerinə yetirməkdə davam edir. Gəlin onlara uğurlar arzulayaq və gözləyək. Konkret Nöqtəaz xəbər verir ki, aprel döyüşləri iştirakçısı Qarabağ qazisi Hikmət Məmmədov açıqlamasında qeyd edib ki, döyüşlər əvvəlcədən müəyyən olunmuş plan üzrə gedir. Bugün Azərbaycan ordusu döyüş meydanında öz gücünü göstərir. Onların 30 il ərzində qurduğu beton istehkam qurğularını dağıtdıq. Təbii ki, çox çətin idi. Buna baxmayaraq, biz onları məhv etdik. Onlar elə düşünürdü ki, 1-ci Qarabağ müharibəsində qarşılaşdıqları ordu ilə üzləşəcəklər. Çünki biz nə qədər çox sürətlə irəliləsək, itkimiz də o qədər çox az ola bilər. Biz çalışırıq ki, itkiləri minimuma indirə bilək. Hər kəs istəyir ki, sevinək və sevincimizi qeyd edək. Amma həqiqətən tələsmək lazım deyil. Hər şey plana və taktikaya uyğun gedir. Azərbaycan ordusu öz gücünü göstərir və düşmən qaçır. Bunu da hər kəs görür. Ehtiyatda olan kapitan Hikmət Məmmədov iştirak etdiyi aprel döyüşləri zamanı Azərbaycan ordusunun dağıtdığı Ohanyan xəttinin necə qurulmasını təsvir edib. Mühəndis cəhətdən hazırlanmış bir xətt idi. Orada çoxlu səngərlər qazılıb, üstünə setkalar çəkilmişdi. Dodların üstü betonlanmışdı ki, hər hansı mərmi düşəndə dağılmasın. Lezva tipli tikanlı məftillər çəkilmişdi. Toxunanda lezva kimi kəsirdi. Onlar 30 il fikirləşiblər ki, biz necə hərəkət edə bilərik və bunun qarşısını necə ala bilərlər. Buna uyğun da istəyirlər.
istehkamlar qurublar. Tankların hərəkətinə mane olmaq üçün səngərlər qazılmışdı. Tanklar keçə bilmirdi, aşırdı. Bunlar məhv edildi. İndi isə onlar ilk Qarabağ döyüşlərində yüksəklikləri ələ keçirdiyi üçün bugün biz aşağıdan yuxarıya doğru hücum edirik. Ona görə də biz ehtiyatlı olmalıyıq. Biz Qubadlını işğaldan azad etdikdən sonra oradakı yüksəkliklər imkan verir ki, Laçın dəhlizinə nəzarət edək. Bəzən insanlar deyir ki, ordu filan kəndə nəzarət edirsə, niyə daxil olmur? Nəzarət odur ki, biz kəndi görürük. Oradakı düşmən hərbi birliklərini vururuq. Amma kəndə daxil olmaq üçün öncə kəndin ətrafındakı bütün yüksəklikləri də azad etməliyik. Biz bunu təklif etdik, lakin ermənilər bunu həmişə rədd ediblər. Minsk qrupunun həmsədirləri mənim dediklərimi təsdiqləyə bilərlər. Biz həmişə təklif edirdik. Biz həmişə sülh planına belə adlandırılan əsas prinsiplərə sadiq idik. Bu prinsiplər Azərbaycanın işğal edilmiş ərazilərinin mərhələlərlə boşaldılmasını nəzərdə tuturdu. Birinci mərhələdə 5 rayon, ikinci mərhələdə 2 rayon. Lakin indi bu 5 rayonun demək olar ki, hamısı işğaldan azad edilib. Yeni Sabah Nöqtası xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 28-də Almaniyanın ayırdı televiziya kanalına müsahibəsində jurnalistin bu mövzuya gəlmişkən 7 rayonun hamısını azad etmək, bundan sonra danışıqları aparmaq və Dağlıq Qarabağın muxtariyyət zonası ilə bağlı bir razılığa gəlmək məqsədi deyilmi? Sualına cavabında deyib. Buna görə Ermənistan həmişə buna qarşı olub. Səmimi söyləsək, əraziləri azad etdikdən sonra döyüş meydanında gördüklərimiz, orada qurulmuş istehkam qurğuları, onlar bəlkə də bu qurğulara 100 milyonlarla dollar xərcləyiblər. Göstərir ki, onlar bu ərazilərdən çıxmağı planlaşdırmayıblar. Çünki əgər ərazilərdən çıxmağı planlaşdırsaydılar, bu qədər çox sərmayə yatırmazdılar. Müasir avadanlıq, müasir silahlar, müasir istehkam texnologiyası ilə təchiz olunmuş bir neçə müdafiə səddi var idi. Buna görə danışıqlar masasında onların bütün davranışı vasitəçiləri və bizi aldatmaq cəhdindən ibarət idi. Onlar danışıqları sonsuz edirdilər və vaxt qazanmaq istəyirdilər. Onlar 27 il ərzində buna nail ola bildilər. Buna görə biz əsas prinsiplərə sadiqik. 7 rayon bizə qaytarılmalıdır. Ermənilər heç vaxt bu rayonlarda yaşamayıblar. Üstəgəl Dağlıq Qarabağdan qovulmuş azərbaycanlılar oraya qayıtmalıdır və plan belə icra olunmalıdır deyə Prezident İlham Əliyev bildirib. 27 sentyabr tarixindən etibarən Azərbaycan ordusu tərəfindən başladılan əksəmli əməliyyatı dövründən bugünə qədər Azərbaycan ordusunun bütün birləşmələri, bölmələri beynəlxalq humanitar hüquq normalarına, o cümlədən Cenevrə Konvensiyasına əlavə edilmiş protokollara tam olaraq riayət edir. Yeni Sabah Nöqtası xəbər verir ki, bunu Hərbi İnformasiya Mərkəzinin briefingində Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytinant Anar Eyvazov deyib. Onun sözlərinə görə, Azərbaycan ordusu verilən göstərişlərə uyğun olaraq bütün protokol, norma və prinsiplərə riayət edir. Anar Eyvazov qeyd edib ki, bu müddət ərzində həm canlı qüvvə, həm də döyüş texnikası baxımından düşmənə verilən ağır itkilər nəticəsində düşmən hər dəfə geri çəkilməyə məcbur edilir. Artıq bildiyiniz kimi bir neçə şəhər, kənd və qəsəbələrimiz işğaldan azad edilib. Hazırda Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində döyüşlər davam edir. Düşmənə qarşı ciddi tədbirlər görülür. İşğal altında olan Xocavənd istiqamətində yerləşən Ermənistan Silahlı Qüvvələrinin 1-ci Ümumqoşun Ordusunun 37-ci Atıcı Diviziyasının 3-cü Motatıcı Alayının müdafiə sahəsindəki bölmələrinə xeyli sayda fosfor tərkibli yükün gətirildiyi barədə kəşfiyyat məlumatı daxil olub. Yeni Sabah Nöqtası xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ehtimal olunur ki, fosfor tərkibli döyüş sursatının qeyd olunan ərazilərə gətirilməsində düşmənin məqsədi ilk növbədə onun Azərbaycan ordusunun bölmələrinə qarşı tətbiq edilməsidir. Digər tərəfdən isə həmin sursatın güya bölmələrimiz tərəfindən əraziyə səpələndiyi barədə dezinformasiya yaymaqdır. Artıq oktyabrın 30-da Ermənistan tərəfi güya Azərbaycan ordusunun ağ fosfor tərkibli silah tətbiq etməsi barədə yalan və saxta məlumat yayıb və beləliklə də gələcək təxribatları üçün zəmin yaradır. Bir daha bildiririk ki, Azərbaycan ordusunun silahlanmasında qadağan olunmuş heç bir döyüş sursatı yoxdur. Ermənistan kütləvi informasiya vasitələrinin səhər saatlarından başlayaraq güya Azərbaycan ordusunun bölmələrinin Xankəndini raket atəşinə tutması və nəticədə mülki əhaliyə maddi zərər vurulması barədə yaydığı xəbərlər yalandır və vəziyyətin gərginləşdirilməsinə yönəlib. Yeni Sabah Nöqtası xəbər verir ki, bu açıqlamanı Azərbaycan Respublikası Müdafiə Nazirliyi yayıb. Xəbərdə bildirilir ki, bölmələrimiz yalnız düşmənin atəş nöqtələrinə zərbələr indirir. Ermənistan silahlı qüvvələri tərəfindən qəsdən Şuşa meşələrində yanğınlar törədilir.
Ermənistanın məqsədi ekoloji terror vasitəsilə Azərbaycan Silahlı Qüvvələrinin istifadə etdiyi pilotsuz uçuş vasitələrinin görüntüləri üçün maniyələrin yaradılmasıdır. Yeni Sabah.az xəbər verir ki, bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev açıqlama verib. Ermənistanın Şuşa meşələrində yanğının törədilməsi üçün qadağan olunmuş ağ fosfordan istifadə etməsi istisna deyildir. Azərbaycan Respublikası Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsasən Ermənistanın böyük həcmdə fosfor tərkibli yükü Xocavənd istiqamətinə gətirdiyi barədə məlumat vermişdi deyə Hikmət Acıyev bildirib. Noyabrın 1-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Sabah.az-a daxil olan xəbərə görə cənub küləyi gündüz mülayim şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 14-17, gündüz 20-24, Bakıda gecə 15-17, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 762 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Noyabrın 1-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 23-28, dağlarda gecə 7-12, gündüz 18-23 dərəcə isti olacaq.